Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. 161 sayılı orta məktəbin direktorunun tədbirdə şəhidlərin ruhunu yad etmək üçün bir dəqiqəlik sükut zamanı ayağa qalxmaması ilə bağlı video yayımlanıb. Sosial şəbəkədə yayılan video tənqidlərə səbəb olub. Məsələ ilə Bakı şəhəri üzrə təhsil idarəsindən bildirilib ki, paytaxtdakı 161 nömrəli tam orta məktəbindəki tədbirdə şəhidlərin xatirəsi anılan zaman direktor və yanında əyləşən şəxslərin ayağa qalxmaması ilə əlaqədar yayılan görüntülərlə bağlı qurum tərəfindən müvafiq araşdırma aparılır. Qeyd edilib ki, araşdırmanın nəticəsi barədə istimaiyyətə əlavə məlumat veriləcək. Həmin görüntüləri təqdim edirik.